İraklılar bugünü çoxdan gözləyirdilər. Düz 10 ildən sonra əhali seçki hüququndan istifadə edə biləcək. IŞİD əsarətindən xilas olan ölkənin seçki hüququ olan 10 milyondan çox vətəndaşında ölkənin gələcəyinə ümidlər yaranıb. İraqda 10 ildən sonra yerli seçkilər keçirilir. Seçki qutuları 18 əyalətdə quraşdırılıb. İraqda əyalət şuraları hər bir əyalətdə qanunvericilik və nəzarət səlahiyyətlərinə, həmçinin konstitusiyaya zidd olmayan yerli qanunları qəbul etmək səlahiyyətlərinə malikdirlər. Əyalət şuralarına seçkilər hər 4 ildən bir keçirilməlidir. Ancaq 2013-cü ildən sonra IŞİD-in hücumları təhlükəsizlik və siyasi qeyri-sabitlik seçkilərin keçirilməsinə mane olurdu. Kərkükdə isə sonuncu yerli seçkilər 2005-ci ildə keçirilib. Bu səbəbdən hazırki seçkilər böyük əhəmiyyət daşıyır, xüsusilə türkmənlər üçün. Türkmənlərin bu seçkidə fəal iştirak edəcəyini vurgulayan İraq Türkmən Cəbhəsinin sədri Həsən Turan, Kərkük valisinin türkmənlərin nümayəndəsinin olmasını istədiklərini deyib. Artıq millət bir gerçəkə inanıb, o da seçim önəmlidir, seçimə qatılmaq önəmlidir. Artıq idarənin türkmən olmasının zamanı gəldi. Onun üçün o umudla, o həyəcanla millətimiz seçmə qatılacaq. Öcümüzdə fırsat var, böyük bir şans var. Nədən vali türkmən olmasın? İnşallah biz bu yürəkdən seçimə gedəcəyik. İnşallah da valini seçimdən sonra türkmən olmasına böyük bir mücadilə verəcəyik. Seçkilərdə 9 Türkmən partiyası Vahid Siyahı ilə iştirak edir. Bu isə Türkmən namizədlər üçün böyük üstünlük hesab olunur. Seçkilərdə ölkə üzrə təxminən 16 milyon vətəndaşın səs vermə hüququ var. Seçki günü asayişi qoruyacaq təhlükəsizlik qüvvələrinin əməkdaşları isə 2 gün əvvəldən öz səslərini veriblər. Səs vermənin ilkin nəticələrinin sabah məlum olacağı gözlənilir.